Nəhayət ki, uzun müddətdən sonra intriqalı Azərbaycan derbisi Abubakarla dirçəlişə keçmiş Neftçi Chelsea ilə başa-baş mübarizə aparmış Qarabağa qarşı. Siz kanalımıza abunə olun, biz isə bu maçın qısa analizini keçək. Ümumilikdə ilk intriqa əlbəttə ki, Samir Abbasovun Neftçini hansı formasiya ilə oyuna çıxartması olacaq. Xatırladaq ki, Qurban Qurbanov rəhbərliyi altında Qarabağ 4-2-3-1 taktikası minus Kadi ilə oynayacaq. Bu hər kəsə bəllidir. Lakin Samir Abbasov mövsümün əvvəlindən bir neçə fərqli taktikanı sınayıb və bu sınaqlar hələ də davam edir. Xatırlayırsınızsa ilk iki oyunda Neftçi ümumiyyətlə 5-li müdafiə ilə başladı, 3-ü mərkəzdə olmaq şərti ilə. Sonradan isə Samir Abbasov 4-2-3-1 taktikasına keçdi. Bu oyunda Qarabağın rəqibi olduğunu nəzərə alaraq bax burada gördüyümüz kimi komanda bir qədər konservativ, yəni müdafiə meyilli 4-1-4-1 taktikası ilə çox güman meydana çıxacaq və burada da əlbəttə ki, əsas intriqalardan danışmaq istəyirik. Bizim fikrimizcə maçın taleyinin həll olunacağı mövqe məhz Neftçinin sağ, Qarabağın isə sol cinahıdır. Çünki Qarabağ əsasən sol cinahdan yüklənmələrə stavka verir. Neftçidə isə sağ cinahda, müdafiədə Sako, Winger mövqeyində isə Vargas var. Vargas öz işinin öhdəsindən çox əla şəkildə gəlsə də, biz bir neçə epizod göstərmək istəyirik ki, harda Sako bəzən müdafiədə, bəzən isə hücumda düzgün vaxtda çatmayaraq bir növ komanda yoldaşını dəstəkləmir və nəticədə hücum zamanı Vargasa Neftçinin orta sahəsindən Emin Mahmudovla Almeida kömək etməyə çalışır. Gəlin əvvəlcə başa düşməyə çalışaq ki, Sakonun çatışmazlıqları, biraz nizamsız taktiki hərəkətləri deyəndə biz nəyi nəzərdə tuturuq? Gəlin bir neçə epizodun dili ilə bunu başa düşməyə çalışaq. Xatırladaq ki, Neftçi bir tərəfdən son 3 oyunda öz standartlarına görə bu mövsümdə əziyyətli, ağrılı mövsümə görə çox mükəmməl performans sərgiləyir. Onlar əvvəlcə səfərdə Qəbələni 2-0 hesabı ilə məğlub etdi. Sonra isə ölkə kubokunda Ordu İdman klubunu və çempionatda Kəpəzi darmadağın etdilər. Lakin yenə də ədalət naminə, obyektivlik naminə deyək ki, Ordu İdman klubu və Kəpəzi bir qədər hələ ki ciddi qəbul edə bilmərik. Çünki Kəpəz özü də turnir cədvəlindəki çıxışından daha çox birinci liqa komandasına oxşayır, nəinki Premyer Liqa səviyyəsində olan bir komandaya. Amma Qəbələ ilə olan oyunda baxmayaraq ki, Neftçi çox ciddi bir qələbə əldə etdi. Ciddi bir qələbə nə edirəm? Çünki bu komandanın mövsüm ərzində çempionatda qazandığı ikinci qələbə idi. Lakin XG-lər üzrə Qəbələ Neftçini üstələmişdi. Həmin maçda Neftçi 2 qolunu 1.6 XG ilə vurmuşsa, Qəbələnin 2.20 XG-si var idi və biraz oyunçuların ustalıq səviyyəsini dəyişsəydik, yəni oyunçuların yerlərini dəyişsəydik və ya ustalıq səviyyəsi hardasa bəxti biraz gətirsəydi, əlbəttə ki, ilk qolu Neftçinin qapısından vursaydı, maç tam başqa məcrada cərəyan edirdi. Çünki biz bilirik ki, Abubakarın transferinə qədər ən azından Neftçi effektiv şəkildə qapanan və pressing edən komandalara qarşı çox ciddi çətinlik çəkir. Gəlin uzağa getməyərək elə Qəbələ ilə maçdan bu epizoda baxaq. Baxın, bu epizodda Sako öz oyunçusunun arxasınca qaça bilmir və nəticədə burada boşluq buraxır. Digər epizod isə cinahdan cinaha top keçirilir. Yenə də Neftçi bu gedişə hazır deyil və öz qapısında çox təhlükəli epizod buraxır. Və daha bir epizod harda ki, yəni biz sadəcə bunun istisna yox, hardasa trend olduğunu göstərmək üçün bunu göstərir ki, bu epizodda da yenə də Sako sağ cinah müdafiəsində problem var. Burada təkcə Sakonun üstünə hər şeyi yıxmaq düzgün deyil. Çünki Samir Abbasov Vargası bəzən hətta 10 nömrə mövqeyində oynadır. Yəni hücumçunun arxasında şərti olaraq belə deyək, burada biraz qabaqda və Vargası bir qədər müdafiə planlı işdən azad edir. Hətta sağ cinah winger olanda əlbəttə ki, bu da həm Sakonun çiyinlərinə olan yükü bir qədər artırır, həm də ki, bu cinahdan potensial olaraq rəqiblərin overload, yəni yüklənmə etmə şəraitini gücləndirir. Çünki Neftçinin öz build-up'ından danışanda mən nəyə görə ümid edirəm ki, Samir bəy bugün 5-li müdafiə ilə oynamaz. Çünki 5-li müdafiə Neftçinin ümumiyyətlə build-up belini qırır. Neftçi build-up'ında əlbəttə ki, komandaya 2 mərkəz müdafiəçisinə, dayaq yarım müdafiəçilərindən biri düşür. Adətən bu Emin Mahmudovdur, hansının ki, həm futbol intellekti mükəmməldir, həm texnikası mükəmməldir. Bu da ona imkan verir ki, düzgün pas kanallarına görüb həmin pas kanallarına texnikalı pasları çox rahat şəkildə versin. Xatırladaq ki, Vice-Scout məlumatına görə Eminin meydanın Neftçiyə aid olan zonasına, yəni meydanın yarısından hücuma atdığı pas dəqiqliyi hardasa %90-ın üstündədir. Bu da belə deyək, elitar bir göstəricidir istənilən bir futbolçu, istənilən bir çempionatda. Bu da ona imkan verir ki, 2 mərkəz müdafiəçisinə kömək üçün Emin aşağı düşür və cinah müdafiəçiləri hücum zamanı yuxarı qalxır. Bildiyimiz klassik 3-2-5
və ya 3-3-4 taktikası ilə Neftçi hücum edir. 3-3-4 taktikasını nəyi nəzərdə tuturam? Adətən Samir Abbasov hələ ki komandanın hücumunu cilalamaq prosesində olduğuna görə, əgər hücum bir cinahdan gedirsə, şərti olaraq arqument xəttində deyək ki, sağ cinahdan gedirsə, cinah yüklənməsi yaratması üçün Sako Varqasa kömək eləyir və onlara şərti olaraq deyək ki, Rezabala da köməyə gəlir. Lakin bu zaman əks hücumun qarşısını almaq üçün sol cinahda olan Sek bir qədər ortada qalır. Bir növ 3-3-4 taktikasıyla Neftçi hücum edir. Bəzən Almeida orta sahədən hücuma qoşulur. Lakin burada olan o biri cinah müdafiəçisinin funksionallığı ondan ibarətdir ki, komanda topu itirəcəyi təqdirdə bu zonaya sürətlə gələrək bir növ təhlükənin qarşısını alsın və ya əks hücum alacağı təqdirdə əlbəttə ki, Neftçinin sayazlığında tutulmasının qarşısını alsın. Daha başqa bir məqam, biz Enzo Maresca'nın Chelsea analizində bunu etmişdik. Əgər xüsusilə Vargas 10 nömrə mövqeyində oynayırsa, o dəfələrlə mərkəz hücumçusu rotasiya edir, amma bu mərkəz hücumçusu daha çevik, daha sürətli Sambudur. Abubakarın gəlişi ilə əlbəttə ki, hər şey dəyişib. Bir tərəfdən Abubakar Neftçiyə çox çatışmayan bir həmin o hücumçu, klassik 9 nömrə problemini həll etmiş olub. Hardasa belə görünür, adam oynadığı hər 3 maçda qol və ya qol pası ilə seçilib. Baxmayaraq ki, Abubakar maçlarda ya sonradan girib Qəbələli olduğu kimi, ya da maçın 60'larında əvəz olunub. Bu da bizə onu düşünməyə vadar edir ki, Abubakar hələ də fiziki formasını tam yığmayıb. Amma eyni zamanda Samir'i alqışlamaq lazımdır ki, o bu riskə gedərək Abubakarı meydana buraxır. Çünki sözün həqiqi mənasında Neftçinin hücum durumu əlim yandıdadır. Digər tərəfdən Abubakarın hücuma qoşulması, yəni hücumda olması və müsbət nəticə əldə etməsi rəqibləri hücuma keçməyə, bir qədər açıq oyun oynamağa vadar edir ki, bu da Sambuya da sərf edir. Çünki Kəpəzlə maçda 2 qol vuran Sambu o qolların birini misal üçün xəttlər arası süni oynayan kənar vəziyyəti pozmaqla elədi. Hər ikisində vurulmağın əsas səbəbi ondan ibarət idi ki, Kəpəz bir növ avtobus parkovkasını buraxıb hesabda geri olduğuna görə hücuma keçməyə çalışır və ona görə müdafiədə boşluqlar buraxır. Sambu da öz sürətindən məharətlə istifadə edərək fərqlənir. Amma yenə də burada da açar oyunçu Abubakardır. Bunu deməyə bizə nə vadar edir? Ümumiyyətlə Abubakar, yəni fiziki cüssəsinə görə Taran tipli hücumçuya bənzəyir. Yəni klassik bitirici. Məsələn, cərimə zərbə, əgər şərti olaraq Neftçini belə götürsək, klassik bax burada çiçəklənən bir oyunçu kimi görünür. Lakin Abubakarın futbol intellekti və texnikası o qədər yüksəkdir ki, Abubakar artıq Neftçidə oynadığı 3 oyunda nə qədər universal ola biləcəyini göstərir. Gəlin bir neçə epizodun dili ilə bunu başlaşmaya çalışaq. Məsələn, birinci olaraq Abubakar yarım cinahda top alır bu epizodda və 2 oyunçunun özünə çəkərək qol epizodu yaratmış olur. Lakin daha bir epizodu göstərmək istəyirəm ki, burada sözün həqiqi mənasında bəsit şeylərdir, amma futbol intellektinin nə qədər mükəmməl inkişaf etdiyini göstərir. Baxın bu epizodda. Bu epizodda Abubakar görür ki, Neftçi yarım cinahdan hücuma keçir. Əlbəttə ki, bu epizodda haqqını verməli olduğumuz oyunçu Ortizdir. Ortiz sona qədər mübarizə apararaq topu qazanır. Amma topu qazandıqdan sonra gəlin Abubakarın mövqeyinə baxaq. Baxın, Abubakar şərti Sambu olsaydı orada 2 müdafiəçinin gəlib ağzına girəcəkdi. Amma Abubakar görür ki, 2 müdafiəçi ona yox, topa baxır. Çünki Ortiz cinahdan da kəsə bilər, oradan zərbə də endirə bilər və instinktiv olaraq sən mərkəz hücumçusunu qapının içində gözləyirsən, bir qədər geriyə qalır. 11 metrlik zonadadır və bu zonadan əlbəttə ki, çox rahat şəkildə qapını görür və qapını dəqiq nişan alır. Daha bir epizod isə burada əlbəttə ki, hər şey penalti ilə nəticələnəcək və burada Kəpəzin özünə çoxlu suallar var. Baxın, oyunun 14-cü dəqiqəsidir. Neftçi sağ cinahdan topu alıb, amma Abubakar şüurlu şəkildə mümkün qədər uzağa gedir ki, onunla topa sahib olan oyunçu arasında daha bir Neftçi oyunçusu olsun ki, hücumu açanda, əgər uzun pas olarsa, 2 pas kanalına malik olsun Neftçi. Yenə də hansı körtəbii futbol nümayiş etdirən oyunçu gedib hardasa o bir oyunçunun ağzına girərdi ki, topu alan birinci pas kanalı olsun. Və burada yenə dediyim kimi böyük bir sual Kəpəzin müdafiəsindədir. Çünki Kəpəz çempionatın outsideridir. Kəpəz Neftçiyə səfərə bir mənalı şəkildə gedir ki, ən azından bir xal ala bilsin, düzdürmü? Və 14-cü dəqiqədə sən duran yerdən, hətta uzun top burada yoxdur. Öz qapına 2-yə 4 alırsan və nəticədə ki, əlbəttə ki, penalti və qapısında qolla nəticələnir. Yəni bundan artıqını gözləmək olmaz və bu da əslində Kəpəzin problemlərinin nə qədər ciddi və dərin olduğunu göstərir. Daha bir özəllik əlbəttə ki, həm Abubakar, həm də ki, Sambu o offside xəttində, offside tələsində çox ideal şəkildə işləyə bilir. Hardan bilə bilərsiniz ki, oyunçu nə qədər intellektual futbolçudur. Yəni bu xüsusi halda mən Abubakardan söhbət gedirəm. O daima çiynini üstündən skan edir. Yəni baxır ki, görsün rəqib hardadır, öz oyunçuları hardadır və ona uyğun olaraq düzgün epizod seçir. Bir qədər aşağı səviyyəli və aşağı futbol intellektinə malik olan futbolçu daima topa baxacaq. Amma Abubakarın özəlliyi budur ki, Abubakar bu işləri məharətlə görür. Bizə ancaq ümid eləmək qalıb ki,
Abubakar tezliklə bütün 90 dəqiqəni forma geymək gücündə olacaq və əlbəttə ki, bunun nəticəsində Azərbaycan çempionatında bir növ öz töhfəsini vermiş olacaq. Çünki Azərbaycan çempionatında belə yüksək səviyyəli oyunçular, hansı ki, hələ ki öz prime-ını keçib deyə bilmərik, çox azdır və bu əlbəttə ki, göz oxşayan bir elementdir. Həm də ki, Neftçinin oyunlarına baxmağı, yəni bu təcrübəni çox daha xoş, çox daha asan edir. Gəlin indi Qarabağdan danışmağa çalışaq. Qarabağın əlbəttə ki, bildiyimiz kimi Kadi uzun müddətli sıradan çıxıb. Çox güman ki, hətta bu ilin, yəni kalendar ilinin 2025-ci ilin axırına qədər biz Kadini görməyəcəyik. Bu halda əslində Qarabağın çempionatın son turunda oynadığı taktika bir növ bizim ağlımıza gəlir. Burada nə baş verə bilər? Burada əlbəttə ki, Pedro Bicalho ilə Jankovic double pivot mövqeyində oynayacaq. Şərti 10 nömrə mövqeyində Andrade oynaya bilər, hansısa ki, Chelsea ilə bir qədər oyun təcrübəsi var idi. Solda əlbəttə ki, əvəz olunmaz Sima Zubir. Sağda isə Camilo Duran oynaya bilər. Həmin eksperiment Atletik Bilbao ilə iflasa uğradı. Lakin nəzərə alırıq ki, Atletik Bilbao'nun Neftçinin oyunu, yəni iki fərqli komandadır. Oyuna setup, yəni oyuna hazırlıq, oyunu başlamaq taktikası belə bu iki komanda fərqli olacaq. Hücumun sivri ucunda isə biz Nərimanı gözləyirik və bu maç bir növ qiyabi olsa da Nərimanla Abubakarın dueli kimi də qələmə verilə bilər. Digər tərəfdən biz yenə də onu düşünürük ki, Neftçi müdafiədən çıxmaqda çox konservativ olacaq, amma ümid edirik ki, ən azı bir cinah müdafiəçisi hücumun build-up fazasında iştirak edəcək, yoxsa Neftçini birinci iki turda Şamaxı və İmişli ilə oyunlarda olduğu kimi çox ağrılı, asta, yəni dinamikadan düşmüş şəkildə belə bir növ slow motionda işləyən bir hücuma keçmə cəhdləri gözləyir. Digər tərəfdən Qarabağın, Qurban Qurbanovun bu maçda Chelsea ilə oyundan sonra necə çıxacağı da maraqlıdır. Çünki adətən Çempionlar Liqasındakı bu mövsümdə oyunlardan sonra Qarabağ bir qədər ekonom rejim deməyim, sadəcə nəzərə alsaq ki, Çempionlar Liqasından əvvəl əgər Qarabağ həmin oyunun bir növ məşqini, ssenarisini üzərindən gedirsə, Çempionlar Liqası həddindən çox güc aparır komandadan və Çempionlar Liqası oyundan sonra Qarabağ bir qədər kompakt, bir qədər asta sürətlə oynamağa çalışır. Əlbəttə ki, bu Neftçiyə sərf edəcək. Amma əgər müsbət nəticə əldə olunmazsa, məncə bizim ən gözəl derbi görməyə şanslarımızdan biri əgər Qurban Qurbanov bu maçı basketbol oyunu eləyərsə olacaq. Çünki bu zaman oyun açılacaq. Oyun açılması həm Neftçinin hücum oyunçularının, həm də ki Qarabağın bir növ hücum xəttinin əl-qolunu açmış və yarım müdafiəsiz oyun gedərsə, burada artıq şahmat oyunundan daha çox xaotik bir futbol olacaq və hər iki komandanın müsbət nəticəyə ümidləri olacaq. Bu maç Qarabağ üçün önəmlidir, amma nəzərə alsaq ki, Qarabağ daima turnir cədvəlində zirvədə olmasa belə yanvardan sonra formasını bərpa edib hamısını bir növ məğlub edə çempionluğunu klassik olaraq standart rejimdə alırsa, Neftçi üçün bu maç həddindən artıq bəlkə ölüm-dirim oyunudur. Çünki Neftçi bizim üçün belə bir sual qoyub ortaya. Komanda özünə gəlir, dirçəlir, yoxsa bu bir növ sadəcə olaraq həm turnir cədvəli, həm oyunların genişi, həm rəqiblərdən doğan, həm də ki Abubakarın yenicə komandaya gəlməsindən əmələ gələn bir növ müvəqqəti bir dopingdir və belə bir ifadə var futbolda. Regression to average, yəni ortabablığa reqressiya. Yəni bunu yəqin ki dəfələrlə siz görmüsünüz ki, bir futbolçu misal üçün bu mövsümdə, kalendar ilində, amma ötən mövsümün yanvar ayında Juventusa Kolo Muani gəlir. Kolo Muani ilk 5 maçda 4 gol vurur. Sonraki 17 maçda da eyni sayda gol vurur. Yəni əvvəlcə oyunçu komandanın fonunda çox seçilir, çox parlayır. Amma sonradan ki məşqçi onu həmin o taktiki bir növ məngənələrə sıxır. Onları nəzərə alsaq, yəni oyunçu bir növ qalxdığı standartdan komandanın standartına düşmüş olur. Neftçiyə pis komanda demək olmaz. Neftçi hər oyundan oyuna proqres edir. Əlbəttə ki, futbolda taktik önəmlidir, amma daha önəmli olan əlində olan alətlər, yəni əlində olan futbolçulardır və bu baxımdan Samir Abbasovun əlinə çox nadir bir inci keçib. Ona görə həm nəticə baxımından, həm taktiki döyüş baxımından bu oyuna baxmaq olduqca maraqlı olacaq. Sizcə Neftçi dirçəlişini bu oyunda davam etdirəcək, yoxsa Qarabağ dominantlığını saxlayacaq? Fikirlərinizi şərhlər bölməsində bildirməyi unutmayın. Videonu bəyəndinizsə like edin, kanalımıza abunə olun ki, belə videoları buraxmayasınız.